Şamaxı rayon ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan 8 avqust saat 10 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı rayonlarda qeyri-sabit yağıntılı hava şəraiti müşahidə olunur. Belə ki, Ağdaş, Şəki, Oğuz, Qəbələ, Quba, Qusar, Xaçmaz, Şabran rayonlarının bəzi ərazilərində arabir intensivləşən yağıntılı hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən, şərq ərazilərində mülayim şimal-şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə, yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə qeyri-sabit hava şəraitinin davam edəcəyi, Abşeron, Xızı, Dağlıq Şirvan, Mərkəzi Aran, Şəki Zaqatala, Quba-Xaçmaz iqtisadi rayonlarının bəzi yerlərində arabir intensivləşən yağıntılı olacağı proqnozlaşdırılır. Şimşək çağacağı dolu düşəcəyi ehtimal olunur.